yalnız bu bakımdan Azərbaycan hakimiyyəti Rusiyaya yağ saxlanmanın fayda verməyəcəyini, həqiqətləri deməyin zərri olduğunu və cəmiyyətin də azad bir şəkildə bu məsələlərə münasibət bildirməsinə imkan verməyi düşünməlidir. Azərbaycan tərəfi özünü bu qədər loyal apardıqca, eləcə də Ermənistan anti-Rusiya mövqeyi tutduğu üçün Moskva bu dəfə erməniləri razı salmaq üçün onların xeyrinə addımlar atır. Bunu Milli Strateji Düşüncə Mərkəzinin sədri İsa Qəmbər Kanal 13-ə müsahibəsi zamanı deyib. İsa Qəmbər onu da əlavə edib ki, artıq Azərbaycan hakimiyyəti Rusiyaya yaltaqlanmağın bir xeyrinin olmayacağını anlamalıdır. Azərbaycan tərəfi özünü Rusiya bu qədər loyal apardıqca və Ermənistan bu qədər anti-Rusiya mövqeyini aktivləşdirdikcə Moskva bu dəfə ermənilərin tərəfinə genişlədirilmək, erməniləri razı salmaq xəttini seçir və bu da bir gerçəklikdir. Yəni, hətta ən azı bu baxımdan Azərbaycan hakimiyyəti Rusiyaya yağ saxlanmanın fayda verməyəcəyini, həqiqətləri deməyin zərri olduğunu və cəmiyyətin də azad bir şəkildə bu məsələyə münasibət bildirməsinə imkan verməyi düşünməlidir. Yəni, çünki təəssüf ki, Azərbaycanda az çox müstəqil mətbuatı nəzərə almasa, mətbuatın tam əksəriyyəti hakimiyyətin tam nəzarətindədir və hakimiyyət deyir ki, Rusiyaya tərif yazın, tərif yazırlar, deyirlər ki, yüngülvari tənqid edin, tənqid edirlər. Yəni, idarə olunan mətbuatdan bir şey olmaz. Cəmiyyət azad bir şəkildə mövqeyin bildirilməlidir və hakimiyyət də ciddi məsuliyyət şəkildə Rusiya tərbiyyətinə qarşı, digər tərbiyyətlərə qarşı həqiqətləri dilə gətirməlidirlər, deməlidirlər və imkan olsa bu mövzuda danışacaq əlbəttə, dərk eləməlidirlər ki, bu kəsin mərhələdə özünü aldatmağa mənası yoxdur, ictimai aldatmağa cəhd göstərməyə mənası yoxdur. Bu çətin mərhələdə yalnız Azərbaycan xalqının bütün qüvvələrini səfərbərliyə almaqla, milli birliyə nail olmaqla və Türkiyə ilə birliyi inkişaf etdirməklə bu problemlərin həllinə başlamaq mümkün.